Mərziyə xanım Davudova. Ürək sözlərim. Hər dəfə dramaturqdan söz düşəndə, obrazların üzərində işləmək qaydalarından mübahisə gedəndə, böyük Cəfər Cəfarlı gəlib gözlərimin qarşısında dayanır. Onun sözləri əzəmətlə səslənir. Artist yaratdığı obrazla yaşamalıdır. O, obrazın daxili aləmini açıb, bütün təfərrüatı ilə tamaşaçıya çatdırmalıdır. Səhnə sünilik sevmir. Unudulmaz Cəfərin bu sözlərində nə qədər böyük həqiqət vardır. Mən Cəfər Cəfarlı ilə şəxsən 1922-ci ildə Bakı Teatr Texnikumunda tanış olmuşam. Bu ilk tanışlıq sonralar mənim səhnə yaradıcılığımda böyük rol oynamışdır. Mənim bir artist kimi yetişməyimdə Cəfər Cəfarlının Oktay Eloğlu, Aydın, Sevil, Od Gəlini, Almaz, 1905-ci ildə və başqa əsərlərində oynadığım rollar hədsiz təsir göstərmişdir. Firəngiz, Gültəkin, Sevil, Solmaz, Yaxşı, Almaz, Nabat, Gülnisə kimi rollar silsiləsinin mənim inkişafımda nə qədər böyük məktəb olduğunu söz ilə ifadə etməyə acizəm. Çünki bu rollar sadəcə olaraq qadın adlarından, yaxud rəssamın çəkdiyi şəkillər qalereyasından ibarət deyil, əksinə müxtəlif xarakterlərə malik olan canlı insanlar aləmidir. Onların döyünən qəlbi, düşünən beyni vardır. Cəfər Cəfarlı dramaturgiyası təkcə artistlərimizin yox, Azərbaycan Dövlət Akademik Dram Teatrının inkişafına da yaxından kömək etmişdir. Əgər dramaturgiyamızı zəngin bir xəzinəyə bənzətsək, onun ən qiymətli ləli cəvahiratını Cəfər Cəfarlının yaratdığı əsərlər təşkil edir. Cəfər Cəfarlı dramaturgiyası teatrımızın həmişə sosializm realizmi prinsipləri əsasında tərəqqi etməsinə böyük yardım göstərmişdir. Cəfər Cəfarlının qəlbi həmişə teatr eşqi ilə döyünmüşdür. Məhz bunun nəticəsidir ki, indi də teatrımızın kollektivi Cəfər Cəfarlının adı gələndə onu hörmətlə yad edir. Yaxşı yadımdadır. Bir dəfə Cəfarlı, Azərbaycan SSR-i xalq artisti Abbas Mirzə Şərifzadə və mən bir yerdə idik. Cəfər Cəfarlı bizim üçün yeni yazmış olduğu Sevil əsərini oxuyurdu. Cəfər oxuduqca, mənim qəlbim Sevil obrazını yaratmaq eşqi ilə döyünürdü. Cəfər qardaş, mən hansı rol oynayacağım? Mən elə bilirdim ki, Cəfər Cəfarlı indicə deyəcəkdi, Sevili. Amma əksin oldu, Cəfər Cəfarlı özünə məxsus təvəzzökarlıqla dedi. Məziyə xanım, mən gülüş obrazını yazarkən sizi nəzərdə tutmuşam. Bu rolu siz yaxşı oynayarsınız. Mən inciyən kimi oldum. İndi olduğu kimi o vaxtda hər bir artist əsərdə baş rolu oynamaq istəyirdi. Cəfər Cəfarlıya yalvarmağa başladım. Cəfər qardaş dedim, çox xahiş edirəm, əgər mümkünsə icazə verin Sevil oynayım. Cəfər gülə-gülə dedi, yox Məsiyyə xanım, siz yaxşı bilirsiniz ki, mən rol bölgüsündə çox qəddaram. Mən dedim ki, hazırlaşaram, heç olmazsa bir dəfə oynayaram, əgər xoşunuz gəlməzsə, Cəfər Cəfarlı ayağa qalxdı. Əllərimi sıxdı. Neyliyim, mən gülüşü də sevirəm, Sevili də, sizi də. Qoy siz deyən olsun, Sevili oynayın. Bir neçə gündən sonra Sevilin oxunuşu, sonra rolların bölgüsü, nəhayət ilk məşqləri başlandı. Cəfər Cəfarlı Sevilin oxunuşundan ta ilk tamaşasına kimi bizdən ayrılmadı. Onu da qeyd edim ki, bizim bir məşqimiz belə onsuz keçməzdi. Nəhayət, tamaşa hazır oldu. İlk tamaşa misilsiz müvəffəqiyyət qazandı. Böyük sənətkar həyatın nəbzini tutmuşdu. İşıq zülməti yardı. Qadın hüquqsuzluğunun nişanəsi olan qara çadraya üsyan o gündən başlandı. Minlərlə qadın Sevil kimi hərəkət edib çadranı həmişəli yatdı. Doğulan qızlarına Sevil adı verdilər. Baxın, Cəfər Cəfarlı dramaturgiyasının əzəmət və böyüklüyü də, ölməzliyi də burasındadır. Sevilin birinci pərdəsindən sonraki əhvalatı heç bir zaman yaddan çıxarmayacağım. Cəfər Cəfarlı səhniyə çıxdı, əllərimi dönə-dönə sıxdı. Sağ ol, Mərziyə xanım, dedi. Sən Sevilini sevərək yaratdın. Çox sağ ol.
yaşa.